Hatayda zəlzələ nəticəsində Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri arasında xəsarət alan yoxdur. Bunu Fövqəladə Hallar Nazirliyinin İctimaiyyətlə Əlaqələr İdarəsinin baş məsləhətçisi Turqay Abbaslı deyib. Bildiyiniz kimi bir neçə dəqiqə əvvəl Türkiyənin Hatay şəhərində güclü zəlzələ baş verdi. Zəlzələ nəticəsində Azərbaycanın Fövqəladə Hallar Nazirliyinin qüvvələrinin arasında xəsarət alan olmayıb. Hazırda qüvvələrimiz tərəfindən axtarış xilas etmə işləri davam etdirilir. Fövqəladə Hallar Nazirliyinin rəsmisi vurğulayıb. Qeyd edək ki, fevralın 20-sində yerli vaxtla saat 20:04-də Türkiyənin Hatay vilayətində 6.4 bal, saat 20:07-də isə bu vilayətin Samandağ rayonunda 5.8 bal magnitudalı zəlzələ baş verib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Kahramanmaraş şəhərində zəlzələ ilə bağlı qardaş ölkədə fəaliyyət göstərən, Azərbaycanın axtarış xilas etmə əməliyyatlarına rəhbərlik edən Fövqəladə Hallar Nazirinin müavini general-leytinant Etibar Mirzəyevlə görüşüb. Dövlət başçısı Azərbaycanın axtarış xilas etmə əməliyyatlarına rəhbərlik edən heyətə qardaş ölkədə görülən işlərə görə təşəkkür edib. Hamımızın başı sağ olsun. Azərbaycan Prezidenti İlham Əliyevə təşəkkür edirəm. Ərdoğan görüş zamanı bildirib.